Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Şir bürcünü təqdim edirəm, əzizlər. Bax, əzizlərim, sosial çevrənizdən, dostlarınız, yoldaşlarınız ön planda olacaq. Bəzi qırğınlıqlar var içinizdə. Bu həftə ayrılıqlara açıq bir həftədir. Yəni heç nədən aranızda mübahisələr ola bilər. Yəni ifadələrinizə biraz fikir verin. Qarşınıza gələn insanlara fikir verin bu həftə. Ətrafınızda çünki yanlış insanlar da var, əzizlərim. Bax, o yanlış insanlara da fikir verin. Rast gələ bilərsiniz yanlış insanlara. İkilikdə qala bilərsiniz. Hətta maddiyatınızla maraqlanan qadın və ya kişi varsa da, o insanlardan bir az kənar olun tez-tez bazı zikirlər deyim bu həftə üçün bu həftə üçün yox həmişə də siz çox yaxşı ola bilər ya fətq ya rəzək, maddiyatınızın genişlənməsi üçün e, yəni yolunuzun açıqlığı üçün tez-tez zikirlər dualar edin əzizlərim. Bir də çalışın şir bürcündə olanlar bu həftə bir evinizə şam yandırın. Ağ, yaşıl, qırmızı gündə birini yandırın əzizlərim. Yandıraraq bir dua qoyun oxusun və ya ayətül kürsünü qoyun oxusun. Yəni evinizdən dualar səsi gəlsin əzizlərim. Arada biz ə, yanlışlığa addım ata bilərsiniz. Biraz qarışıqlıq, qarışıqlıq bəzənizdə ola bilər, panik kimi ola bilərsiniz bəziləriniz. Və pasportdan, vizadan əlaqəli işiniz ola bilər. Harasa getmək istəyəcəksiniz. Yolunuz tamamilə açıqdır. Tamamlanmayan işlərinizi, tamamlanmayan sənədlər, sənəd işlərinizi həll edə bilərsiniz bir şanssızlıq yaşaya bilərsiniz və ya e, bəzilərini e, deyir ki, məsələn, niyə mən şanssızam? Nə vaxt mənim üzüm güləcək? Nə olsun ki, şir bürcündənəm, amma bax şansım yox, işim yox. İşlərim hamısı qarma qarışıq deyən birləri də var, əzizlərim, amma aydınlığa doğru çıxırsınız. Biraz səbrlin, çalışın, pozitiv olun. Birlərlə görüşünüz ola biləcək, bir qrupa girə biləcəksiniz. E, bir e, bax birləri həyatınızda pisliklər etmiş. Artıq onu geridə qoyursunuz. Artıq onu geriyə baxmadan addımlar atırsınız. Bu həftə bir evlilik söhbəti ola bilər. Zamana buraxmısınız. Bax, burada mal bölüşüsü ola bilər. Gözləmədiyiniz xəbərlər ola biləcək. Bir haqsızlığa uğradınız elə bir. Sizə haqsızlık edən insanlar bax peşman olacaqlar. Bir tərəfdə əngəl olsa, o biri tərəfdən yolunuzda açıqlıqlar ola biləcək. Biraz incikliklər varsa, küskünlüklər varsa, barışıqlar ola biləcək. Sizə sizə yaxın olan yaxınlarınızın dedikodularını eşidə bilərsiniz. Biraz arxanızdan danışa bilərlər. Bir də nə elə bir təklif gələcək sizə, işlə ilə əlaqəli təklifləriniz ola biləcək. Şansınız üzünüzə güləcək bəzənizin. Maddiyyatla bu aralar diqqətli olun maddiyyatla əlaqəli kiçik uşağınız, kiçik yaşlarda uşa uşağınız varsa əzizlərim, bir sıxıntıdan keçib və ya sıxıntıdan keçə bilər. Biraz diqqətli olun. Yəni biraz bu həftə ayıq olun əzizlərim. Çox ayıq olun. Yəni övladınızla əlaqəli və e, bəlkə də övladınızın işi ilə də əlaqəli problemlər ola bilər. Biraz bəzi işlərindən ötürü baş ağrıya bilər və ya iş axtarırsa onun işlərinə məşğul ola bilərsiniz. Gələn şansları, gələn fürsətləri dəyərləndirin əzizlərim. Birləri bax bir yerə iş yerinə başvurucaqsınız, iş axtarırsınız. Bir az səbrilin, martın axırında, aprelin əvvəllərinə bir işlə əlaqəli xəbər olmalıdır. Yəni elə bir yerdən iş xəbəri ola bilər ki, sizin ürəyiniz açılmaya bilər. Yəni biraz məmnun ola bilməzsiniz, amma yenə də mən deyərdim ki, gedin. Az maaşlı da olsa o işə gedərək, işləyərək yaxşı bir işlər çıxacaq. Onda da işinizi dəyişə bilərsiniz. Həzm edə bilmədiyiniz bəzi işlər var həyatınızda. Sizə edilən bəzi şeylər var ki, onu qonuda bilmirsiniz. Artıq qarşınıza çıxan elə bir insanlar çıxır, ağlayırsa və ya öz e, yazdıqlığını bildirilirsə artıq inanmırsınız, güvənmirsiniz. Artıq onlara baxmırsınız, ağlamağına baxmırsınız. Müjdəli xəbərlər gələcək sizə. Birləri gözəl müjdəli xəbər gətirəcək sizə. E, ya övladınızın sınağı ola bilər, ya sizin, ya övladınız imtahana hazırlaşa bilər və ya arzuları var, xəyalları var, ali məktəbə qəbul olmaq üçün e, müəllim yanına gedərək hazırlıqlar edir. Elə bir üzünüz gülə biləcək, övladınızla sevinə biləcəksiniz. Amma birləri hansısısa bir e, ali məktəbə verərək ola bilər ki, istədiyi yerə düşmək üçün çalışmalısınız, çox çalışmalısınız. Çünki ə, istəmədiyiniz bir fənə düşə bilərsiniz və istəmədiyiniz bir sahəyə düşə bilərsiniz. Ona görə də üzülməyin, çünki qarşınızda gözəl gəlişmələriniz də ola biləcək. Oxuduğunuz yerdə və ya sizə və övladınız oxuduğunuz yerdə qısqancılıqlar var, sözünüzü danışanlar var ya iş yerinizdə rəhbərlik aparırlar xəbər və ya özü sizin müəlliminizəm bir aparırlar ya yəni rəhbərliyinizə aparırlar bir xəbərlə, yəni anidən sizə heç nədən şər edə bilərlər ya da sizə haqsızdıq edə bilərlər, biraz diqqətli olun. Bir ailədə cehizlə ilə əlaqəli bir məsələ ola bilə, bir alış-verişlə iki ailə arasında məsələlər ola bilər. Bu məsələləri də həll edəcəksiniz. Bir sirri elə biri siz birlilərlə də bölüşəcəksiniz. Biraz gərginsiniz. Ya sevdiyiniz insana bildirəcəksiniz, amma şans siz tərəfə dönür əzizlərim. Əksik olan bəzi şeyləri, yəni gərəksiz olan bəzi şeyləri də fərq edəcəksiniz. Çox düşüncəlisiniz. Öz zamanından özünüzdən çox əmin olacaqsınız rahatlaşma rahatlanmağa gedəcəksiniz. Yəni addımlar atırsınız rahatlığa. Yenə həyat qurmaq üçün istəyiniz üstün yüks, yüksəklikdə olacaq. Yəni yüksəlişə doğru gedəcəksiniz. İstəkləriniz çox olaraq ə, yəni öz istəklərinizin üzərində mücadilələr apara bilərsiniz, hərəkətli olacaqsınız. 40 yaşında olan birlərin elə bir yeniliklər etmək istəyəcəksiniz. Bütün olunan yeniliklər xeyrinizə ola biləcək. 3 nəfər bir araya gələcəksiniz. 3 yaşlı insanla əlaqəli söhbətləriniz ola biləcək. Bax 14-ü 24-ü. Bu söhbətlər ciddi söhbətlər, yeni gəlişmələr, gözəlliklər ola bilər. Adında E hərfi, T hərfi. Bax siz elə bir birlərlə aranızda fikir fikir ayrılığı. Yəni bəzi işləriniz tərs gedə bilər. Bəziləriniz üçün bu döyəm elə bir biraz çətin döyəmndən keçə bilərsiniz. Yəni biraz sıxıntılarınız ola bilər. Bəziləriniz bax qolunda uyuşma da var, boynunda, başında ağrılar yaşamısınız. Bax böyük bir işlərə girsəniz də, bacarmayan bir işlərə girsəniz də onları həll edə biləcəksiniz, bacaracaqsınız. Hər şeyi elə bir başara biləcəksiniz. Səs gətirən gözəl bir iş olacaq sizlər üçün. Diqqət nəzərində də ola biləcəksiniz. 14-ü, 15-i, 16-sı biraz sakit olsanız, qarşı tərəfə biraz bəzi ifadələrinizi sıxaraq bildirməyərək e, həftənizi keçə bilərsiniz rahat. Yəni çalışın ki e, 4-ü, 5, 6-cı günlər biraz sakit olun bu həftədə. Sevgi həyatınızda da aranızda bəzi sıxıntılar ola bilər. Enerjiniz biraz düşə bilər müdüriyyətinizlə ortaqlığınızla və ya ailə ilə sevdiyin insan arasında, yəni a, yəni müdiriyyətlə ortaqlıq arasında qalaraq, elə bir ailə içində də sevdiyin insanla da ailə arasında qala bilərsiniz əzizlərim. Şəxsi həyatınızı qoruyacaqsınız, dəyişikliklər edəcəksiniz. Bax, bəzi işlər var ki, bitirə bilmədiyiniz işlər üçün gözəl qapılar açılacaq sizlər üçün. Çünki o qapılar açılaraq şanslar gələcək sizə. Bir hamilə var elə bir Bəlkə də vaxtıdır, üzr istirirəm. Bəlkə də qat-qat üzr istirirəm sizlərdən. Bəlkə də vaxtıdır doğum vaxtıdır. Az qalmış və ya çalışın ki, bax uzaq yola risk elib uzaq yola getməyin. Yəni anidən doğum ola bilər, anidən bir sancılar ola bilər. Çalışın uzaq yola getməyin əzizlərim. Öz qiymətinizin biləcəksiniz. Bax qadın fiquru çıxdı. Qadın həkimdən müraciət edəcəksiniz. Biraz bəzi infeksiyalar, bəzi anidən sancılar. Ona görə müraciətiniz ola biləcək. Sənət işlərinizi həll edəcəksiniz, imzalar ola biləcək. Negativ insanlardan döyüşərək uzaqlaşacaqsınız. Çoxlu ola bir yerdə olacaqsınız, bir həftə gedəcəksiniz elə çoxluq ola bir yerdə. Mal bölüşməsi ilə əlaqəli bəlkə də küçkünlüklər olmuş, onun gözəl xəbərini gözləyirsiniz. Yəni bir bölüşmə ola biləcək, bir telefon zəngi ola biləcək, o bir sevinci olacaq siz üçün. Ailə içindən də sizə qarşı bir az haqsızlıqlar olmuş elə bir. Bu haqsızlığı öyrədirsiniz. Bax bu haqsızlığı da həll edəcəksiniz. Həl olmayan işləri elə bir həll edəcəksiniz. Səxıntılar varsa, bəzi insanlarla artıq o sıxıntıları ortadan götürərək barışıq edəcəksiniz. Yardım olacaq. Anədə belə ağrısı ola bilər. Anədən əməliyyat da ola bilər. Tez-tez görüşmədiyiniz bir insandan görüşə biləcəksiniz. Elə bir anidən bir görüşmə ola bilər. Yarım qalmış maddiatla işlərinizi həll edəcəksiniz. Bir ailə üçünə bir qohum gələ bilər, yəni maddiatla əlaqəli görüşmək, istəyəcək, söhbət aparma aparmaq istəyəcək, bir araya gəl gəlmək istəyəcəksiz sizlərlə. Maddiatla itkiləriniz çox olmuş. Yəni yaxşılıqlar o qədər etmişsiniz, çox insanlara yaxşılıqlar etmişsiniz. Yəni qadrınızı bilməyiblər, nankor çıxanlar olub həyatınızda. Ailə içindən birilərin xərci o qədər çoxdur ki, borca salmış ailədə artıq yəni bilmirlər. Birdən biləcəksiniz elə bir ki, yəni bunu niyə bu qədər borcu var? Hara verir? Niyə bu qədər xərcləri var? Bunu da izləyib araşdıracaqsınız. Bunu biləcəksiniz. Artıq o insana güvənməyəcəksiniz. Evliliklə əlaqəli bəzi problemlər ortadan qalxacaq. Birlər bax qarşı tərəfə biraz hiss edə biləcəksiniz. Əlinizdə açarı götürərək bax sevincdən uçursunuz. Anidən ev məsələsi və ya kirayəçiysinizsə kirayə kira, kira yerinizi dəyişəcəksiniz zəniyə deyirəm saflığınızla öz sirinizi bir də görsün özünüzlə danışırsınız. Qohmaqraya ətrafa özünüz danışaraq açırsınız. Bax bunu açdıqca da işləriniz tərsə gedir çoxunuzun. Bəzi işləriniz o qədər rahat gedirdi, sevinirdiniz. Anidən bəzi təsdiqlər getdi. Ticarətdə, bir az biznesdə durğunluqlar yarandı. Ona sıxılırsınız. Evdə evdə elə bir qazanc yolu əldə edirsinizsə, yenə də durğunluq yaranıbsa, ona darıxır sıxıntılığınız var. Kimsə gəlib borc istəyə bilər, çalışın başınız ağrımamaq üçün düzdür. Əl atmaq, kömək etmək, əgər varımdısa, verəsiz, kömək edəyəsiz. Amma baxın kimə kömək edirsiniz. Əlləri var ki, elə bir borclusunuz, verməlisiniz artıq alır və yəni so yaddan çıxır gedir ki mənim bu insana borcum var. El elə bir insan sizdən borc istəyəcək. Sizə elə bir bank bankla əlaqəli sizə zamin durmaq üçün xahiş edən ola biləcək. Yəni nə badə bu həftə heç kəsə zamin durmayın adədən maddiatla nə iləqəli risklərə girməyin. Amma yatırımlarınızı etdikcə dəyərləndirəcəksiniz. Çünki bəzilərinizin yatırımı artıq dəyərləndirmək istəyəcəksiniz. Hər insana da inanmayın. O qədər safsınız ki, hər insanlara inanırsınız. Sizin maddiatınızdan inanar isə, siz o insana inanaraq öz maddiatınızdan onun istifadə etməyinə belə kömək edirsiniz ki, yəni çünki ürəyinizdə heç nə yoxdur. Necə heç nə yoxdur dicə məsədi, güvənirsiniz, inanırsınız. Biri sizi təriflədikcə, biri sizi çox istədikcə, həqiqətən sizi çox istəyirəm buna inanırsınız, güvənirsiniz. Amma görürsüz, sevgidə də bir də görürsüz ki, aldanmısınız. Onun gözəl sözlərinə, gözəl həyatsa yaşayacağı, gələcəyimiz belə olacaq. Gözəl sözlərinə inanaraq onun sevgi həyatında özünüzü fəda etdiniz. Amma elə vaxt oyandınızsınız ki, artıq qarşı tərəf mənə düzgün olmamış, səhv olmuş, niyyəti səhv olmuş düşüncələri səhv olmuş deyib bax sizi ondan sonra incidir. Elə bir işlər görün ki sonra peşman olmayasınız. Elə insanlara inanın ki sonra peşman olmayasınız sizlər. Diqqətinizə görə var olun, sağ olun, dəstəyinizə görə çox sağ olun. Əzlərim.